neçə dəfə BTK müraciət eləmişəm, Sosial Müdafiə Nazirliyinə müraciət eləmişəm. Orada da həkimlər mənə deyir ki, ancaq sən şikast olmalısan ki, biz sənə əlillik dərəcəsi veririk. Kanalımıza müraciət edən Bərdə rayon sakini Şahlar Haqverdiyev bildirir ki, o dəri xəstəliyindən əziyyət çəkdiyi üçün ona 3-cü qrup əlillik verilib. Lakin 2021-ci ilin noyabr ayında onun əlilliyi dayandırılıb. O yenidən müraciət etsə də imtina cavabı verilib. Şikayətçi kanalımız vasitəsilə ölkə başçı İlham Əliyevə müraciət edərək ona yardım edilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidir. Doğru, Bərdə rayon Qaratəpə kəndində yaşayıram. Özüm də 3-cü qrup əlilləm. Sosial müavinət alırdım. 10 ildir mən bu müavinəti alıram. Dəri xəstəliyindən əziyyət çəkirdim. İndi hal-hazırda noyabr ayının 2021-ci ilin noyabr ayından mənim sosial müavinətimi kəsiblər. Əlillik dərəcəmi kəsiblər. Etmədiyim müraciət yox, elə bir dövlət orqanı yox ki, mən ora müraciət etməyəm. Özüm Respublika Dəri Zöhrabidə yatmışam. Ondan qabaq Bərdə rayon Mərkəzi Xəstəxanasında yatmışam. Neçə dəfə BTK müraciət eləmişəm. Sosial Müdafiə Nazirliyinə müraciət eləmişəm. Bugünün özündə də axırıncı müraciətim 7-si apreldə 2022-də müraciət eləmişəm. Orada da həkimlər mənə deyir ki, ancaq sən şikast olmalısan ki, biz sənə əlillik dərəcəsi veririk. Deyirəm, mənim sağlamlıq kağızımı verin, gedim haradasa işləyim. Onu da deyirlər, sizə sağlamlıq kağızı düşmür. Bəs mən neynəməliyəm? Mənim bir övladım var, ona mənim qardaşım, anam, qohumlarım baxır. Mənim özümə belə qohumlarım, qardaşım baxır. Heç bir işdə işləyə bilmirəm, əlimi heç nəyə toxundura bilmirəm, yol gəzə bilmirəm. Dərim o qədər həssasdır ki, heç bir işlə məşğul ola bilmirəm mən. Sosial Müdafiə Nazirliyinə yenə deyirəm, müraciət elədim, orada da mənim müraciətimə baxmadılar. Respublika Dəri Zöhrabı da şöbə müdürü də deyir ki, sənə əlillik dərəcəsi düşür, sən pensiya almalısan. Amma hərə müraciət edirəm, mənim müraciətimə baxılmır. Artıq dərəcədə xahiş edirəm, mənim müraciətimə baxsın. Kanal 13 olaraq məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdürü Tural Qurbanovla əlaqə saxladıq. Onun sözlərinə görə Bərdə rayon sakini Haqverdiyev Şahlar İmamverdi oğlunun əlilliyi iddia edildiyi kimi noyabr ayında kəsilməyib. Belə ki, vətəndaşın əlilliyi 2016-cı ildə elektron sistem tərəfindən avtomatik olaraq 5 il müddətinə uzadılıb və 16 noyabr 2021-ci il tarixində qanunvericiliyə uyğun olaraq əlillik müddəti başa çatıb. Daha sonra Bərdə rayon Mərkəzi Xəstəxanası tərəfindən elektron sistemə əlilliyin qiymətləndirilməsinə dair forma 88 daxil edilib. Səhiyyə müəssisəsi tərəfindən göndərişdə xəstəliyin başlama tarixi 1996-cı il qeyd edilsə də, şəxsin diaqnozla bağlı yalnız 2020 və 2021-ci illərdə stasionar müalicə aldığı göstərilib. Bu səbəbdən də Şahlar Haqverdiyevin göndərişi səhiyyə müəssisəsinə geri qaytarılıb. Şahlar Haqverdiyevə dair sonuncu göndəriş 2021-ci ilə aid olduğu üçün vətəndaş əlilliyin qiymətləndirilməsi üçün yenidən qeydiyyatda olduğu səhiyyə müəssisəsinə müraciət etməlidir. Bərdə rayon Mərkəzi Xəstəxanası tərəfindən vətəndaşın əsas diaqnozu və ağırlaşmaları ilə bağlı aldığı ambulator və stasionar müalicə barədə məlumatlar dolğun və əhatəli qeyd edilməlidir. Yeni göndərişə əsasən vətəndaşın əlilliyinin qiymətləndirilməsinə dair müvafiq qərar veriləcək deyə Tural Qurbanov bildirib.